Bitki lifləri insan bağırsağına necə təsir edir? İnsanlar yanlış olaraq tez həzm olunan yumşaq qidaların bağırsağı sürətləndirdiyini, bərk qidaların isə qəbizlik yaratdığını düşünürlər. Amma əksinədir. Bərk qidalar dedikdə bitki lifləri sellozanı nəzərdə tutsaq, yəni göy-göyərti, meyvə-tərəvəz, əsasən də qabıqlı meyvə-tərəvəzi nəzərdə tutsaq, bunlar insan bağırsağının hərəkətini sürətləndirirlər. Yəni, bağırsağa düşdükdə insan bədənində həzm olmadığına görə bağırsağa yad bir ünsür kimi hesab olunur və bağırsaq bunu özündən qovmaq üçün şirə ifraz edir, nəmləndirir və bağırsaq hərəkətlərini artırır. Bitki liflərinin insan bağırsağına ikinci müsbət təsiri sanki süpürgə effektidir. Yəni, bağırsaq daxilində liflər hərəkət etdikcə yığılmış şlakları, bağırsaq daxili həzm olunan və olunmayan yığıntıları bağırsaqdan xaric edə bilir. Buna görə də bitki liflərindən, kəpəkli qidalardan, liflərdən daim istifadə etdikdə sizin bağırsağınız sağlam olacaqdır. Sağlam bağırsaq isə insan bədəninin ümumi sağlamlığıdır. Sağ olun, sağlıqla qalın.